Salam dostlar, EMAF YouTube kanalımıza xoş gəlmisiniz. Mən Vüfər Əzət müəlliməsiyəm. Kəsir Dəstək İctimai Birliyinin təşəbbüsü və dəstəyi ilə hazırlamış olduğumuz Öyrənməyi Öyrənə Yada layihəsinin bir parçası olaraq biz 9-un sinif buraxılış imtihanlarına hazırlaşan şagirdlərimiz üçün belə bir köməklik videoları çəkirik və bilirsiniz ki, artıq siz birinci mərhələni başa vurduq, yəni birlikdə. İndi isə ikinci mərhələyə hazırlaşırıq. 5-ci sinif testini həll etmədik, 6-cı sinif testini həll edirik. Bölməmiz nisbət tənasüb faiz bölməsi və mövzumuz tənasübdür. A variantının açıq suallarını yox, ancaq qapalı suallarını izah edəcəm. Gəlin oxuyaq A variantının ilk sualımıza baxaq. O nədədir? 3-dən neçə dəfə böyükdür desə və mövzumuzla tənasüb olduğunu biliriksə, o, yəni həmən anda onu 3-ə bölürük. Məsələn, 8 ədədi 2 ədədindən neçə dəfə böyükdür desə, o zaman 8-i 2-yə bölürük, 4 dəfə böyükdür. Burada da o qayda ilə. O nədədir? 3-dən neçə dəfə böyükdür desə, onu 3-ə bölürük və onun daxilində 3 neçə dənədir? 3 dənədir. Əgər 3 dənə 3 varsa, deməli 9 götürmüş oluruq və geriyə nə qalacaq? 1. Deməli, 3 də onu 3 də müstə bir şəkildə yaza bilərik. Baxaq ikinci sualımıza. Kvadratın tərəfini 2 dəfə azaltdıqda sahəsi neçə dəfə azalar? Gəlin baxaq. Əvvəlcə kvadratın tərəfi A olsun. Aha. Əvvəlcə kvadratın tərəfi olsun A. Düzdür. Kvadratın tərəfi oldu A. Və onda o zaman onun sahəsi S bərabərdə A vurulsuna bərabərdə A kvadratı şəkildə olar. Əgər tərəfi biz 2 dəfə azaltmışıqsa, 2 dəfə azaltdıqda necə olacaq? Əlbəttə ki, əvvəl 8 idisə, sonra 4, əvvəl 6 idisə, sonra 3. Yəni, A bölünsün 2 şəkildə yazdım. A bölünsün 2 olur. O zaman sahə A bölünsün 2, vurulsun A bölünsün 2. Yuxarıda olacaq 2 dənə A, yəni A kvadratı və aşağıda olacaq 2 vurulsun 2, 4. Deməli, əvvəl necə idi? A kvadratı idi. Sonra necə oldu? A kvadratı bölünsün 4. Yəni, birinci haldan ikinci hala keçdikdə 4 dəfə azaldı. 4 dəfə azaldısa, deməli, elə dediyimiz necə olacaq? C variantı 4 dəfə azaldı. Və sonraki sualımıza baxaq. 4x üstə gələk 2 bölünsün 4, 5 bölünsün 2 tənliyin həll edin deyir bizə. Əvvəlcə bizi narahat edənlərə baxaq. Bizi burada narahat edir. 4 və 2 narahat edir burada. Yəni, hesablamamızda çətinlik yarada bilər bizə. Ona görə bərabərliyin hər iki tərəfini 4 və 2-nin əköbuna vururuq. Yəni, qısacası desək, bərabərliyin hər iki tərəfini 4-ə vuraraq. O zaman 4-ə vursaq, birinci bərabərlikdə gəlin 4-ə vuraq. 4-ə vursaq, hər ikisini 4-ə vursaq. Burada 4 ilə 4 yox olacaq. Yəni, 4 ilə bu 4 gedir. Və bunu vursaq, 4 ilə 2 gedir. O zaman burada bir tək 2 qalacaq. Deməli, 4x üstə gəlir 2 olduğu kim qalır və 5 vurulsun 2. Olur, bu da olur 10. Burada 2 necədir? Toplamada. O tərəf ikisi də nə olacaq? Çıxılsın 2 olacaq. Ondan 2 çıxdıq da 8 və burada 4 nədir? Vurma. O tərəfə keçdikdə nə olacaq? Bölünsün 4 və 8-i 4-ə bölünsün 2 düşür. Tənliyi həll etmək. Burada göstərilən məhsulun x-in, y-in yaxud da hansısa bir işarənin qiymətinin tapılması deməkdir. Deməli, doğru cavabımız olacaq D variantı. Baxaq, sonraki sualımız görək. Sonraki sualımız necədir? 24 saat işlədiyinə görə fəhlə 80 manat pul alır. 6 saat işlərsə fəhlə nə qədər pul alır? Əlbəttə ki, tənasüblə həll etmək lazımdır. 24 saat fəhlə 24 saat işləyirsə 80 manat pul alır. Deməli, fəhlə nə qədər çox işləyirsə o qədər pul alır. O qədər çox pul alır və fəhlənin işlədiyi saat azalarsa o zaman pulu da azalar. Deməli, bu düz mütənasibdir. Düz mütənasib olmağın bizə nə deməkdir? 24 saat işləyirsə 80 manat alır və 6 saat işləyirsə x manat pul alır. Düz mütənasib olduğu üçün bunu düz mütənasib olduğu üçün bunu biz yəni gördüyümüz elə x formasına vururuq. 6-nı 80-ə vururuq və 24 aşağı düşdüyü üçün aşağıda yerləşdiririk. Onu da başlayırıq ixtisar etməyə. 6 ilə 24-ü ixtisar etdik. 6-nı 6-ya bölükdə 1, 24-ü 6-ya bölükdə 4 və 80 ilə 4-ü ixtisar edirik. 4-ü 4-ə bölükdə 1, 80-də 4-ə bölükdə düşəcək 20.
Deməli, 24 saat işləyən fərdə 80 manat alırsa, 6 saat işləyərsə 20 manat pul qazanmış olar. Baxaq sonrakına. Aha. Müəyyən müddətdə 4 fəali 60 detal hazırlayır. Həmin vaxt ərzində 120 detal hazırlamaq üçün neçə nəfər fəali lazımdır? Baxaq. Əgər yenə bayaqçı qaydada fəhlələrin sayı artarsa, daha çox detal hazırlamış olaraq düzdür. Deməli, yenə düz mütənasibdir və yenə bunu X formasında bir-birinə vururuq. Aha. 4-ü vururuq 120-yə və 60-ı vururuq. 60 da durur aşağıda tək olduğu üçün. Aha. 60 ilə 120-yi ixtisar elədim. 60-ı 60-a böldükdə düşdü. 1 120-ni 60-a böldükdə düşdü ki və 4-ü də 2-yə vurduqda düşdü 8. Deməli, 4 fəhlə 60 detal hazırlayarsa eyni vaxtda 8 nəfər fəhlə 120 detal hazırlamış olar. Baxaq sonraki sualımıza. Aha, eyni məsafədə sürəti 2 dəfə artırsaq. Bu yolu getməyə sərf olunan zaman aha. Bu yolu getməyə sərf olunan zaman eyni məsafədə sürəti 2 dəfə artırsaq. Deməli, yol necədir? Eynidir, dəyişmir. Və S bərabərdir V vurulsun T düsturunu biliriksə və buradan T-ni tapdıqda S-i V-yə bölmüş oluruqsa, çünki V burada nədir? Vurmadı. O tərəfə keçdikdə nə olacaq? Bölmə. S bölünsün V şəklində yazılırsa, deməli T ilə V bir-birindən tərsdir. Çünki biri aşağıdadır, biri yuxarıda. Əgər ikisi də eyni istiqamətdə, yəni bir xətt üstündə yerləşərsə, o zaman düz mütənasib olur. Biri aşağıda, biri yuxarıda, biri aşağıda yerləşərsə, o zaman bunlar tərs mütənasib olur. Yəni, əgər biri iki dəfə artarsa, yəni sürət, bu sürət, gördüyümüz sürət iki dəfə artarsa, o zaman zaman iki dəfə azalmış olar. Doğru cavabımız D variantı. Baxaq sonrakı sualımıza. Aha. Düz bucağın tərəfləri arasından keçən şüa onu 2,7 nisbətində iki bucaq ayırır. Kiçik bucağın dərəcə ölçüsünü baxaq. Düz bucaq çəkmişik və onu 2,7 nisbəsində bölməyi necə yaza bilərik? 2K və 7K yaxud 2Y, 7Y. Yəni verilən nisbətlərə görə onların qarşısına hərf yerləşdiririk. Və düz bucağın ümumi ölçüsü 90 dərəcə olduğu üçün bu bucaqların yəni bir yerdə cəmi bərabər olur 90 dərəcə. 2K üstəgəl 7K 90 olur. 90 dərəcə. 2K-nın üstünə 7K edəcək 9K bərabərdir. 90 və 9 burada nədir? Vurma. O tərəfə keçsə nə olacaq? Bölmə. 90-ı da 9-a böldükdə düşəcək 10. Deməli, K-mız nəyə bərabərdir? 10-a. Və 2K olduğu üçün 2 vurulsun 10 edəcək 20 və aha, edəcək 20 və 7 vurulsun 10 olduğu üçün 7K, o da edəcək 70. Deməli, bizdən kiçik olanı soruşduğu üçün doğru cavabımız olacaq 20. Avvalədir. Və bu qədər dostlar bölməmizi bitirmiş olduq. Nisbət, tənasüb, faiz bölməsinin tənasüb bölməsi sonrakı mövzumuz faizə aid məsələlər mövzusu olacaq. Videolarımızı bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Daha çox vaxt yetkisi olmasın deyə. Yəni, bəzi hesablamaları öncədən yazıram. Çünki videolar daha uzun olarsa, o zaman siz daha çox sıxılmış olarsanız, dediyim kimi videolarımızı bəyənməyə, kanalımıza abunə olmağa, digər sosial şəbəkələrdə videolarımızı paylaşmağı unutmayın ki, digər dostlarımızın da bu videolardan xəbəri olmuş olsun. Bir sonraki videoda görüşmək üzərə, sağ olun.